Azərbaycanın dayanıqlı inkişafı naminə ətraf mühit, sosial və korporativ idarə etmə üzrə vahid platformanın və milli standartın təqdimatı keçirildi. Biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın katibliyinin rəhbəri Vüsal Şıxəliyev çıxışı zamanı dedi ki, Azərbaycanın strateji baxış sənədi əsas sütunlar üzrə 5 əsas mərhələni nəzərdə tutur ki, onlardan 3-ü artıq reallaşdırılıb. Digər ikisi isə qarşıdakı dövrdə həyata keçiriləcək. Bugünkü tədbirdə biz təqdimatını həyata keçirəcəyimiz ESG üzrə vahid platforma və ESG milli standartı bizə onu deməyə əsas verir ki, kifayət qədər böyük yol qət olunub bu sahədə və istənilən məsələdə ESG-nin həm maraqlı tərəflər tərəfindən qəbul olunması, bu barədə məlumatlığın təmin olunması, həm də ESG-nin hüquqi çərçivəsinin, yəni baza prinsiplərinin formalaşdırılmasına nail olunub. Kiçik və Orta Biznes İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov bildirdi ki, vahid rəqəmsal platforma və milli standartlar ətraf mühit, sosial və korporativ idarə etmə prinsiplərinin biznes proseslərində necə tətbiq edilə biləcəyinə dair biznesləri istiqamətləndirəcək və onlara lazımi addımların atılmasında dəstək olacaq. O qeyd etdi ki, qəbul olunan milli ISC standartı Beynəlxalq Standartlaşdırma Təşkilatının tövsiyələrinə əsaslanaraq hazırlanıb və bu başlıq altında qəbul edilən ilk təcrübələrdən biri sayılır. Beynəlxalq səviyyədə ISC elementlərinin də daxil olduğu dayanıqlıq məsələləri də onlarla bağlı bir sıra hesabatlıq tələbləri və formaları olsa da, məhz ISC prinsipinə həsr olmuş ayrıca bir sənəd artıq qeyd edildiyi kimi mövcud deyildi. Digər tərəfdən ISC prinsipinin üç mühüm elementlərindən biri ətraf mühiti məsələləridir. Həmçinin bir müddət əvvəl Azərbaycan Standartlaşma İnstitutu ilə birgə biz əməkdaşlıq çərçivəsində Kobianın təşəbbüsü ilə və özəl sektorun dəstəyi ilə biz yaşıl biznesin idarə edilməsi sistemləri dövlət standartlarını qəbul etmişik. Düşünürük ki, Yaşıl Dünya naminə həmrəlik ilində və COP29 ərəfəsində bu cür belə sənədlərin, təşəbbüslərinin qəbul edilməsi və ümumən ISC üzrə vahid platformanın istifadəyə verilməsi dövlətimizin yaşıl inkişaf siyasəti istiqamətində gördüyü mühüm işlərə əlavə bir dəstək olacaqdır. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov çıxışı zamanı dedi ki, COP29 çərçivəsində Azərbaycanın yaşıl iqtisadiyyat sahəsindəki təşəbbüsləri 14 noyabr tarixində təqdim olunacaq. Bu il Bakıda keçiriləcək Birləşmiş Millətlərin İqlim Dəyişiklikləri üzrə Çərçivə Konvensiyasının tərəfdar konfransının 29-cu sessiyası Azərbaycanın qlobal iqlim dəyişikliyi mübarizədə qətiyyətli mövqeyini gücləndirir. Azərbaycanın COP29-da sədrliyi tərəfindən 14 əsas təşəbbüs irəli sürülmüşdür. Bizim məqsədimiz yalnız milli deyil, qlobal səviyyədə yeni yanaşmalar və innovativ həll yolları təklif etməkdir. Azərbaycan bu təşəbbüslərlə qlobal səviyyədə yaşıl iqtisadiyyata keçidini dəstəkləməklə öz liderliyini davam etdirəcəkdir. Bu tədbirlər ölkəmizin beynəlxalq səviyyədə etibarlı və məsuliyyətli tərəfdaş kimi mövqeyini daha da gücləndirəcəkdir. Əsas təşəbbüslərdən biri olan iqlim maliyyəsi üzrə fəaliyyət fondunun yaradılması, dövlət və özəl sektorunun iqlim dəyişikliklərinə uyğunlaşma, onun mənfi təsirlərinin azaldılması və tədqiqat sahələrində investisiyalarını təşviq etməyə yönəldilmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovun sözlərinə görə, ISC platforması tələb edir ki, vətəndaşlar işə cəlb ediləndən sonra şirkətlər işçilərə büdcə ayırsın. Həmin büdcə ilə onlar davamlı təlimlərə göndərilməlidir. Əmək Nazirliyi bu istiqamətdə işçilərlə daim maarifləndirmə işləri aparır. ISC standartları çərçivəsində gender bərabərliyi mövzusunda xüsusi təlimlər keçirir. BMT-nin Azərbaycandakı Rezident əlaqələndiricisi Vladan Kandreyeva isə bildirdi ki, Azərbaycanda keçiriləcək COP29 yalnız iqlim gündəliyi üçün deyil, həm də 2030-cu ilə qədər dayanıqlı inkişaf məqsədlərinin həyata keçirilməsində əsas hadisə olacaq. Vladan Kandreyevanın sözlərinə görə ətraf mühit, sosial və korporativ idarə etmə standartları şirkətlərə karbon emissiyalarını azaltmağa kömək edə bilər. O qeyd etdi ki, bu standartlar həmçinin davamlı təchizat zəncirlərinə sərmayə yatırmağa, sosial və gender bərabərliyini təşviq etməyə və şəffaflıq məsələlərinin həllinə dəstək göstərməyə imkan yaradır. Buna görə də Azərbaycanda keçiriləcək COP29 konfransı böyük əhəmiyyət daşıyır.
Bu tədbir yalnız iqlim gündəliyi deyil, həm də 2030-cu ilə dək dayanıqlı inkişaf gündəliyi üçün əsas platform olacaq. Qarşıdakı bir neçə il iqlim sahəsində cəsarətli addımların atılması baxımından vacibdir. Bu fürsətdən maksimum yararlanmalıyıq. Daha sonra İSECO platformasının təqdimat mərasimi keçirildi. Qeyd edildi ki, təşəbbüslər, hesabatlar, məqalələr, alətlər və kurslar bölmələri sahibkarların fəaliyyətinin daha da çox təşviqinə imkan yaradır.